gün gələcək, ölülər səssizliyi pozacaqlar. Gəlirsən? Sən get qabaqda. Bəs günahkarlar necə? Gəlbi, fatibə çəsində artıq su bizdən də yuxarı görür. Üzr istəməyə cəsarət edəcəklərmi? Parisin görünməyən tərəfini göstərəcəm. Bu məkan illərlə ölüm tuneli adlandırılıb. Səbri məzarlığa yaxınlaşdıqca o qoxu kəskinləşir. Milyonlarla insanın burada qalıqları var. İnsan qalıqlarını divara sancıblar. Sadəcə olaraq vəhşilikdir. Heç bir izahı ola bilməz. Təsəvvür edirsiniz, bu katakombalarda oturursan və ölümünü gözləyirsən.